kartoşka quyruq. Bunların yerini tez-tez dəyişmək lazımdır ki, ondan iyi gəlməsin. Yəni kimə üçün kebab pişirə bilsən, yəni bizim millətə dedi, yəni var ki, əti şişlədin, atdın manqal. Elə deyil, bax görürsən qaralı. Onun altını oynatmaq lazımdır ki, təmiz çıxsın kebab, hava çəksin. Başa düşürsən, əgər bu boyda manqalın varsa, onun hamısına kebab düzmək olmaz. Onun tən yarısın az. Yəni 10 şiş tutursa 5 şiş, 6 şiş düzün ki, qoyun hava çəksin. İndi də bax can əti. Bravo, bravo, bravo. Lalə. Bizim kebablarımız çoxdur. İsti-isti gəlirsiniz, yiyirsiniz. Ancaq mujiklər gəlsin, mujiklər. Tez-tez qarışdırın ki, oynasın. Pişirəndən də sonra xahiş edirəm, şişin burnunu silin ki, bizim millətimiz hər şeydə qoy sağlam olsun. Qablarımızın sonuna gəldik. Bax, hər şey çox daxtı. Fırınların silirik işləri. Çəkirik. Canətlərini də çək, canətlərini də çək, suq üstündə. Yenə süzdük. Thank you.